Beş tane şey var ki, kalbi neyir nurlandırır ya Ali. Çoxlu İhlas Suresini oxumaq. Zaten ne ki? İhlas Suresini çox oxumaq. Az danışmaq. Adam var ki, genetik olarak atası da, babası da, bunlar elə danışan deyirlər, belə elə sakit adam. Ondan getmir, aslında ürügün partlayır danışmaq istəyirsən. Alimlərin məclisində olmaq. Bunu hündü əksəriyyəti bir daha alim qoymuyor, bax. Birini agent çıxartıblar, birini hükümet adamı çıxartıblar, birini nə bilim nə çıxartı, münafiq çıxartıblar, birini nə bilim müşrik çıxartıblar. Üz qoyublar ki, alimlərin meclisindədir bir iştirak edəsinlər. Dördüncü deyir, gecə namazı. Beşincisi, məscidə gedin.